Ermənistan yenə də bədnam xüsusiyyətlərindən əl çəkməyərək sülh müqaviləsi barəsində düşünməkdənsə boz zona xülyasına qapılıb. Azərbaycan ərazisində Qarabağı boz zona yaradaraq özünün və havadarlarının narkotik ticarətini, insan alverini, sərvətlərimizi talama siyasətini həyata keçirməyə çalışır. Boz zonalar hazırda dünya siyasətində əsas qarşıdurma elementi kimi istifadə olunan hibrid müharibələrin əməliyyat məkanı funksiyasını yerinə yetirir. Boz zonalar nəzarətsiz, heç bir ölkənin müdaxiləsi olmayan ərazilərdir. Ermənistan ərazimizdə yaradılan qondarma rejiminin varlığını qoruyub saxlayaraq buranı məhz boz zonaya çevirməyə çalışır. Necə ki bunu Fransa Afrikada müstəmləkə siyasətini həyata keçirərkən tətbiq edib. Amma Ermənistanın erməni lobbisinin və onların dəstəkçilərinin regionda boz zona formalaşdırmaq arzuları iflasa məhkumdur. Çünki ərazimizdə boz zonanın mövcudluğu suverenliyimizə və dövlət müstəqilliyimizə, eləcə də Azərbaycan Respublikası vətəndaşlarının təhlükəsizliyinə açıq təhdiddir. Narkotiklərin becərilməsi, qeyri-qanuni dövriyyəsi və həmçinin də insan alveri ilə biz müşahidə olunan boz zona faktorunun şahidi olmuşuq. İraqda eyni proseslər uzun zaman davam edib, bəlli olduğu kimi bugün Liviyanın özündə boz zonalar faktiki olaraq həmin ərazilərin qərb dövlətləri tərəfindən resurslarının istismar olunmasına gətirib çıxarıb. Nəzarətsiz ərazilərdə müxtəlif dövlətlərin neft şirkətləri çalışır və həmin ərazilərdə olan təbii sərvətləri ucuz qiymətə öz ərazilərinə daşıyırlar. Maraqlıdır ki, bu siyasi terminin leksik mənasında həm də başqa bir detal yatır. Boz zonalar üçüncü, hətta dördüncü tərəflərin maraqlarının təcəssümü kimi çıxış edə bilir. Beləliklə, bugün Qarabağda separatizmi alovlandıran, real olaraq təhlükəsizlik arxitekturasının formalaşmasına mani olan, sülhün ləngiməsi üçün səy göstərən dövlətlər və ya qüvvələr bu boz zonanın formalaşmasına yardım edir. Başqa sözlə, onlar öz maraqları xatirinə separatizmi dəstəkləyir, beynəlxalq hüquqa zidd mövqe tuturlar. Hüquqi baxımdan boz zona kimi qəbul edilən Şimali İrlandiyanın vəziyyətini baxsaq görərək ki, bununla bağlı həm İngiltərə, həm də bütövlükdə Britaniyanın ortaq bir qərarı var. Yəni, hüquqi baxımdan razılıqsız bir boz zona anlayışından söhbət gedə bilməz. Boz zonanın olmağı gələcəkdə həmin əraziləri mübahisələndirmək baxımından da Ermənistana müəyyən tırnaq arası dividendlər qazandıra bilər. Amma ölkəmizin dəyişməyən qəti mövqeyi belə separatçı kriminal maraqlarının iflasını reallaşdırıb. Qarabağ Azərbaycanın tarixi və suveren ərazisidir. Hətta 30 illik işğal dövründə belə bu fakt bir anda olsa özünün funksionallığını dəyişməmişdi. Bugün də Qarabağdakı separatçı rejimin üzərindən oyun qurmağa çalışanlar, humanitar kod altında beynəlxalq təzyiq kampaniyası formalaşdırmaq istəyənlər üçün Azərbaycanın ərazi bütövlüyü məsələsi heç bir zaman müzakirə mövzusu ola bilməz. Ələsgər Ordubadi, Rövşən Əliyev, Allahverdi Şahqulu Bəyov, Space Xəbər.